Ali Azeri Production təqdim edir. Volazda ekskluziv. Bura idmanın ünvanıdır. Sülh sevənlərin məkanıdır. Əfsanələr şəhəridir. Bir yerdə sevək hər anı biz. Birgə yaşadıq dünyanı biz. Bakı yurdum alt yeridir. Salam olsun hər gələn qonağa. Ali Azeri Production təqdim edir. Volazda ekskluziv. Bura idmanın ünvanıdır. Sülh sevənlərin məkanıdır. Əfsanələr şəhəridir. Bir yerdə sevək hər anı biz. Birgə yaşadıq dünyanı biz. Bakı yurdum alt yeridir. Salam olsun hər gələn qonağa. Welcome to Body Cuba. We are lighting you each in the flame. We are
az.